Rusiya ordusunda qadınlar ildən ilə artır. Bigaz publika aza istinadən qələbə günü münasibəti ilə qadın hərbiçilərin ötən illərdə baş tutan parad keçidlərini yada salıb hərbiçi xanımlar Rusiyanın qələbə paradlarında son illər çıxış etməyə başlayıblar. Təntənəli paradı, zərif cinsin nümayəndələri olmadan Təsəvvür etmək mümkün deyil. 2016-cı ildə qadınların Qırmızı Meydanda qələbə paradında iştirak etməsi əsl hadisəyə çevrilmişdi. Əslində qadınlar üçün əl çatmaz heç nə yoxdur. Onlar yerdə, dənizdə, hətta havada da lider olmağa qadirdlər.